Azərbaycan Respublikasının Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq və gənc nəslin hərbi vətənpərvərlik ruhunda tərbiyəsində xüsusi əhəmiyyətini nəzərə alaraq Azərbaycan xalqının cəsur övladı Həzi Aslanovun anadan olmasına 110-cu il dönümünün layiqincə qeyd olunmasını təmin etmək məqsədi ilə qərara alıram. Mənim qəhrəmanım Həzi Aslanov. Azərbaycan Respublikasının Prezidenti 2019-cu il dekabrın 29-unda Sovet İttifaqının qəhrəmanı, hərbi xadim, general-mayor Həzi Aslanovun 110 illiyinin qeyd edilməsi haqqında sərəncam imzalamışdır. Mənim qəhrəmanım Həzi Aslanov Katernikov döyüşündə göstərdiyi şücaətə görə 1942-ci il 22 dekabrda Sovet İttifaqı qəhrəmanı adına layiq görüldü. O daim öz hərbi biliyini artırmağa səy göstərir. Mənim qəhrəmanım Həzi Aslanov 55-ci əlahiddə tank polku Feldmarşal Manşteynin tank ordusunun darmadağın edilməsində xüsusi məharət göstərmişdir. Həzi Aslanov Sovet İttifaqı qəhrəmanı adı vermək haqqında SSRİ adlı Sovet Rəyasət Heyətinin fərmanında yazılmışdır ki, cəbhə komandalığını döyüş tapşırığı nümunəvi sürətdə yerinə yetirdiyinə, bu işdə qəhrəmanlıq və şücaət göstərdiyinə, ona tabi olan hissələr bacarıqla və mətanətlə komandalıq etdiyinə görə Həzi Əhədoğlu Aslanova Sovet İttifaqı qəhrəmanı adı verilir. Mənim qəhrəmanım Həzi Aslanov Stalingraddan Baltik sahillərinə dək döyüş yolu keçmiş, 1945-ci ildə Latvianın Grigora yaxınlığında döyüş meydandan kənarda komandirlərin döyüşü müşahidə məntəqəsinin yaxınlığında 15 nəfərə yaxın iri rütbəli zabit zabitin əhatəsində qalmalı şəkildə uzaqdan atılan Zenit qurusunun artışı ilə yaralanmışdır. 23 saat uzaq qalmışdır. Onun Moskvaya müalicə aparmaq üçün təyyarə göndərilsə də həmin vaxt cəbhənin komandanı olmuş erməni Babranyanın əmri ilə təyyarə işə salınmamışdır və Həzi Aslanov vəfat etmişdir. Qəhrəmanım general-mayor Həzi Aslanov Belorusiya cəbhəsindəki şücaətinə görə ikinci dəfə yüksək ada təqdim edilsə də SSRİ hərbi rəhbərliyinin təmsil olunan erməni general Baqramyan buna maneçilik törədib. Ölümündən 46 il sonra 1991-ci ildə Həzi Aslanov ikinci dəfə Sovet İttifaqı qəhrəmanı adı verilib. Həzi Aslanov Moskva ətrafında gedən döyüşlərdə qəhrəmanlığına görə Qırmızı Ulduz ordeninə layiq görülmüşdür. Mənim qəhrəmanım Həzi Aslanov 1944-cü il dekabrın 17-sində 1944-cü il aprelin 6-sına dək o zirehli tank qoşunları akademiyası birlik təhsil programı 3 aya mənimsədi. Sonra o yenidən doğma 35-ci Qavardiya tank birqadasına qalır. Mənim qəhrəmanım Həzi Aslanov Böyük Vətən Müharibəsinin ilk günlərində döyüşlərdə iştirak edən Kapitan Aslanov Moskva ətrafındakı vuruşmalarda 1941-ci ildə göstərdiyi igidliyə və komandanlığın tapşırıqlarını ləyaqətlə yerinə yetirdiyinə görə Qırmızı Ulduz ordeni ilə təltif edilmişdir. Mənim qəhrəmanım Həzi Aslanovun briqadası iyunun 24-dən iyulun 13-ünə qədər düşmənə ağır zərbələr endirdi. Bu döyüşdəki qələbəyə görə 35-ci Qvardiya tank briqadasına Qırmızı Bayraq ordeni, generalın özünə isə Suvorov ordeni layiq. Qəhrəmanım Həzi Aslanov bu hadisədən qısa müddət sonra Kiyevdə avtomobil batalyonuna komandir təyin olunub. 1937-ci ildə Ukrayna SSRİ Ovruç Şəhər Sovetinin üzvü seçilib. Mənim qəhrəmanım Həzi Aslanov sonralar xidmətini 12-ci zirehli avtomobil divizyonunda davam etdirib. Texnika ilə döyüş texnikası öyrənib. Bir müddət sonra o rota komandiri olub. Döyüş hazırlıqları və siyasi. Mənim qəhrəmanım Böyük Vətən Müharibəsi başlananda Həzi Aslanov Ukrayna Divanova vilayətində xidmət edirdi.
Mənim qəhrəmanım Həzər Aslanov düşməli hərbi texnikasını sıradan çıxartdı. Aslanov döyüşçüləri Katerinburg yaxınlığında döyüşlərdə böyük fücayət göstərdilər. Düşmənin 30 əks hücumunu dəf etdilər. Bir batoylu piyadı qoşunu, 30 tankı, 50 avtomobili sıradan çıxartdılar.